Artıq məktəblilər dərsdən ayrılmadan şəxsiyyət vəsiqəsi ala biləcəklər. Təhsil müəssisələrində 2017-ci ildən keçirilən ənənəvi sənədsiz məktəbli qalmasın aksiyasına yenidən start verilib. Tədris ilinin ilk aksiyası Bakı şəhəri üzrə təhsil idarəsinin tabeliyindəki 244 nömrəli tam orta məktəbdə təşkil olunub. Təhsil Nazirliyi və Asan Xidmət sənədsiz məktəbli qalmasın aksiyasını davam etdirir. Aksiyanın əsas məqsədi şagirdlərin müvafiq quruma müraciət etmədən və vaxt itkisi olmadan xidmətlərdən yararlanmasını təmin etməkdir. İki məktəbdə, 276 və 244 saylı orta məktəbdə bu aksiyanı davam etdiririk. Düşünürük ki, bu xidmətlərin digər məktəblərdə də həyata keçirilməsi bu ilin sonuna qədər davam edəcək və gələndə bizim fikrimizcə digər təhsil müəssisələrində də, eyni zamanda da Bakı şəhərindən kənar Respublikamızın digər rayonlarında da bu xidmətlərdən bizim vətəndaşlarımız yararlanacaqdır. Məktəblərdə şəxsiyyət vəsiqələrinin verilməsinin şagirdlərin uçot sisteminin daha səmərəli təşkili və valideynlərin rahatlığı baxımından mühüm əhəmiyyət kəsb edir. Yalnız məktəblilərin deyil, 5 yaşına qədər uşaqların da şəxsiyyət vəsiqələri alması məktəbə hazırlıq qrupları və birinci sinifə qeydiyyat prosesini asanlaşdırır. Bizim valideynlərə hər zaman tövsiyəmiz bundan ibarət olur ki, övladları üçün müvafiq elektron bazaya daxil edilməsi üçün onlara şəxsiyyət vəsiqəsi ilə təmin etsinlər və biz qeyd edə bilərik ki, 2015-2016-cı tədris ilində birinci siniflərə qeydiyyat üzrə 6 yaşlı uşaqların ümumilikdə 5% şəxsiyyət vəsiqəsi ilə qeydiyyatdan keçmişdirsə, 2019-2020-ci dərs ilində artıq şəxsiyyət vəsiqəsi ilə qeydiyyatdan keçən uşaqların ümumi sayı 90% həddini keçmişdir. Layihə məktəblilər haqqında statistik hesabatların dəqiq göstəricilərinin formalaşması, icbari təhsilin həyata keçirilməsinə rəhbərlik və nəzarətin gücləndirilməsi imkanlarını daha da artırır. Hər bir şagirdin şəxsiyyət vəsiqəsi əsasında elektron bazaya daxil edilməsi, ümumi təhsilin informasiya sistemini təkmilləşdirməyə də kömək edir. Sürəyə Qulyeva, Eldar Rəsulov, Namiq Həsənli, CBC.